Ali Başkomandan kimin? Size itibar edilen, size inanıran, size arkalanıran ve bu gücüyle de ve bu kuvveyle de biz müstakil Azerbaycan'ı günü günden inkişaf ettirecek ve gelecek nesillere daha da güzel Azerbaycan bahşedecek. Biz birlikte güçlüyüz. Çünkü bizim fedakar, kalbinde sevgi ve dostluğu taşıyan güçlü kahramanlarımız var. Xüsusi karantin rejiminde herkes evlerinde kalmalı olsa da, onlar bizim evde rahat kalmağımızı təmin etmək məqsədiyle öz ailelerinden uzaqda çalışır. Bugün ise onlar bize daha yakın olmak için evlerimize kadar geldiler. Az təminatlı ailelere, yaşlılara ve uşaqlara bu çetin günlerde yardım ederek kaygısını gösteren polis işçileri. Birbirimize güvenmek, yeni ümidlerle sabaha çıkmak ve yeni dostluklara yüreğimizi açmak imkanımız varsa bu imkanı elden vermeyek. Onlar bizi koruyor, biz sağlamlığımızı koruyoruz. Şanlı tarih keşibdir, her anında vətən var, her sözündə vətən var. Vətəndaşı insanı qoruyandır, qoruyan Azərbaycan polisi. Vətən yolu hak yoludur, hak yolundan dönməyən lazımsa candan keçer Azərbaycan polisi. Vətən yolu hak yoludur, hak yolundan dönməyən lazımsa candan keçer Azərbaycan polisi, Azərbaycan polisi. Vəzifəsi müqəddəs, sədaqəti əbədi Azərbaycan polisi. Vicdanla qorumağa and içibdir vətəni Azərbaycan polisi. Vətən yol hak yolu, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi. Vətən yolu hak yolu, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi, Azərbaycan polisi.